Salam əziz izləyicilər. Bu gün sizə həftəlik proqnozumu bildirmək istəyirəm. Dolça bürcündə olanlar üçün görək nə çıxır. Canlarım, bu ümumi bir baxışdır. Dolça bürcündə olanlar o qədər səbirli davranırsınız ki, elə bir işlərinizdə, qazancınızda e, irəliləşmə olacaq. Əhəmiyyətli e, bir yerdən iş təklifi olacaq sizə. 2 saatlıq mı yol çıxır siz üçün? Gözəl günləriniz, gözəl fürsətlər ayağınıza gələcək. Həyatınızla bağlı bəzi qərarlar alacaqsınız. Bəzən də başı qarışıqlı, çox beyniniz qarışıqdır tamamilə. Bə də dedikodlarınız var. İnanın, burada sizə göz-göz, göz var, nəzər var sizin elə bir fincanınızda çıxır. Elə bir uzaq olmuş bir dostunuzla, çoxdan görüşmədiyiniz bir dostunuzla görüşə biləcəksiniz, yaxın ola biləcəksiniz bəzən susub içinizə atdığınız attığın, atdığınız günlər olub ki, susmusunuz, danışmamısınız. Lakin bu həftə özünüzə ifadə edəcəksiniz, danışa biləcəksiniz. Bütün ürəyinizdə nə var, içinizdəki sıxıntıları hamısını üzə vuracaqsınız, yəni hamısını söyləyəcəksiniz. Elə bir keçmişdə olan sağlamlığınızla əlaqəli həmin bir rahatsızlıq ola bilər. Bu da keçici bir rahatsızlıq olacaq. Ə, qısa zamanda biri ilə yəni f hərflə adamdan sizə bir yeni ə, söhbətlər, danışıqlar, təansışıqlar ola bilər. Hətta sıxıntınıza da yardım edə biləcək. Birinin ə, çevrənizdə olan insanlar, hətta ə, qohumda da ola bilər. Yəni üzünün maskası düşə biləcək, görəcəksiniz. Burada elə bir baxım, zəng, telefon zəngi olacaq. D hərflə, A hərfli insandan telefon zəngi ola biləcək elə bir iş təklifi, nə isə bir gözəl söhbətləriniz olacaq. Yeni iş təklifi, yeni işə dirmə olacaq. 30-35 yaşında olan Narçın elə bir çıxdı burdakı iş təklifləri olacaq. Sevinclər gəlirsiz üçün. Maddi ilə sevinciniz olacaq. Hətta hədiyyələr də görsənir burda. Hədiyyə gələcək ola bilər ailənizdən də, sevdiyinizdən də. Hələ də məhkəməsi olan bəzilərinizin məhkəməsi hələ də davam edir. Birəs o məhkəmə üzrə sıxıntılarınız var. Xırda düşmənləriniz var, yəni üzə çıxa bilər. Burada bu həftə biraz danışığınıza, biraz rahatlığınıza fikir verin, səbirli olun ki, yəni qarşınızdakına elə bir söz deyə bilərsiniz, qalbi qırıla bilər, özünüz də sonra fikirləyərlərsiniz, peşmançılıq olmaz ola bilər. Sərt üzləşmələr ola bilər bu həftə. Yəni sevənlər arasında, ortaqlar arasında sərt üzləşmələr ola bilər. Yuxularınız, bəzilərinizin yuxuları çəkin ola bilər. Həttən artıq bir-birinizə qısqancılıqlar ortanı bulandıra bilər. Bəzi xərcləmələrə, ödənmələrə diqqət edin. Bu hətta ev dəyişiklikləri ola biləcək, bəzi sıxıntılarınız ola biləcək. O da keçici bir sıxıntılardır. 11-ində yeni, ayın 11-ində yeni tanışlıqlar görsənir burada ani sevinclər ola bilər sizə. Bax burda 15 gün ərzində biraz diqqətli olun, çalışın. Dolça bürcündə olanlar biraz diqqətli olun. Həm sağlamlığınıza fikir verin, həm çevrənizdə, iş yerində də biraz diqqətli olun. Ani gəlişmələr siz üçün yeniliklər olacaq, aktivləşmə olacaq siz üçün bu həftə. Yollarınızda maşallah yeniliklər olacaq. Övlad xəbəri olacaq burda hətta ürəyinizdə arzu var. Uzaqla uzaq yolla bağlı yolunuzda hələlik tam açıqlıq görmürəm, amma uzaq yolunuz görünür. Bu uzaq yolunuz yəni biraz zamana buraxaraq həll olunacaq. Uzaq yoldan da xəbər gözləyirsiniz. Maddi tərəfdən gözlədiyiniz yer var. İnşallah maddi tərəfdən də sevinəcəksiniz. Elə bir bax övladınızla bağlı bəzi narahatçılıqlar çıxdı burada. İnşallah bu narahatlıqları da bax həll edəcəksiniz Allahın köməyi ilə. Yenə də deyirəm izlədiyinizə görə canlarım, baxdığınıza görə, abunə olduğlarınıza görə var olun, sağ olun canlarım. Bu həftə siz üçün stabil keçəcək, lakin yenə də deyirəm ki, biraz yol hərəkətlərinə, qəza yollarına fikir verin canlarım. Var olun, sağ olun.